Həyat yoldaşı qəddar olan xanımlar xərçəngə daha çox tutulur. Bu fikrimin elmi araşdırması yoxdur, amma mən müayinəyə gələn əksər xanımlardan ailə həyatı ilə bağlı dəhşətli davranışlara məruz qaldığı haqqında yüzlərlə hekayə dinləmişəm. Bu sözləri Baku City Hospitalın radioloqu Dr. Sevinç Musayeva, Səhiyyə televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor proqramında müsahibə verərkən deyib. Süd vəzi xərçəngindən əziyyət çəkən xəstələr, travma yoldaşından alınmış bir travmadır. Bu, heç bir yerdə yazılmayıb. Bu, işin psixologun, psixologiya tərəfidir. İsyan da çıxa bilər bu dediyimdən. İllər bunu göstərər. Yoldaşından travmalı olan xanımlar bilirik. Azərbaycanın bir reallığıdır. Bunu həmişə deyirəm, bu Avropada daha azdır, Amerikada daha azdır. Bizim cəmiyyəyə bağlı olan bir şeydir, bizim cəmiyyətə bağlı olan bir şeydir. Biz biraz daima yoldaşlarımızın tərəfindən otoritör bir yoldaşlarımız olur, olmaya da bilir. Amma əksəriyyətlər... Cəmiyyət. Olur ki, yəni yoldaşım qoymadı, yoldaşım icazə vermədi. Bizim nə qədər qapalı bir xanımlarımız var, hicabda, dindar, religiöz bir ailələrimiz var. Mənim yəni müayinəmə də gəlir o ailələr, o xanımlar. Yəni xanımın yoldaşının xəbəri olmadan, yoldaşından icazə almadan heç bir kəlmə belə deməyə ixtiyarı yoxdur. Yoldaş gələcək, yoldaşı. Yəni, əgər bugünkü gündə belə bir statistika inşallah gələcəkdə apararaq, bəlkə də belə bir çalışma var, bilmirəm, onu bir araşdırmaq lazımdır. Süd vəzi xərçəngi diaqnozu qoyulmuş xanımların əksəriyyətinin çox evdə yoldaşından, tiran, abuzur bir həyat yoldaşları olur. Yəni, bu da yazılmamış bir qayda qanundur. Bunu bizim psixologlar, ginekoloji də belədir. Ginekoloji olaraq əziyyət çəkən, ginekoloji orqanlarından, xərçəng xəstəliyindən əziyyət çəkən qadınlarda yoldaş ondan almış bir travmadır. Yəni stres dediyimiz stres bax budur. Beriyə stres fonunda xərçəng ola bilər. Stres fonunda stres çox yaşamayın, arta bilər, metastaz verə bilər xərçəng xəstələrimizə. Ona görə bu yoldaş tərəfindən gələn, abuzurlar tərəfindən gələn bir travmatik. Yəni ortaq nöqtə budur. Doktor Sevinç Musayeva əlavə edib ki, xanımların həyat yoldaşlarından gördüyü bir çox yersiz qadağalar, hörmətsiz davranışlar, travmalar, stres, xəyanət süd vəzi ilə bərabər ginekoloji xərçəngə də səbəb ola bilir.